cənab nazir, axşamınız xeyir, mən sizə səslənirəm. Beliyevə Xəyalə Bahadır qızım. 4 yol 1-də yaşayıram, 783-də oluram. Bir müddət öncə bundan qabaq bir işlə bağlı buranın sahə rəisi Məmmədov Fərid bəyə müraciət etmişdim. Fərid bəy sağ olsun, işimi həll eləyəndən sonra bir müddət mənə zəng etdi, məndən əl çəkmədi, evlilik təklif etdi. Mən də qəbul etmədim ki, mən ailəli olub ayrılmışam, bir evladım var. Dedi, ailəli olub ayrıldığına baxma, mənə xoşdur. Əl çəkmədi, mən də təzədən bu insana güvəndim, inandım. Ona görə ki, bu bir polis demsisi olduğuna görə, buna arxalandım, güvəndim, inandım buna. Nəsə, bir müddət bundan danışdım, ailə qurmaq münasibəti ilə. Ondan sonra mənə zəng elədi ki, Xəyalə xanım, gedə bilərikmi gəzməyə, sizi gəzməyə aparmaq istəyirəm. Mənə apardı Yevlan Şirvan Göl deyilən bir əraziyə, otelə. Orada mənə cins əlaqədə olmaq istədi, mən qoymadım. Mənə döydü, hədə qorxu gəldi. Səni öldürəcəm, evladına bunu edəcəm, onu edəcəm. Yeməyəmə mi, suyuma mı, nəsə qatdı. Bir qudan ayrılığından sonra baxdım ki, işdən keçibdi, mən namusuma sataşdı. Ondan sonra belə-belə şeylər, hədə qorxularla belə-belə bir şeylər bir də davam etdi. Axırıncı dəfə apardı Ağdamın Qaradağın İvollar kəndi deyilən ata yurduna. Apardı orada mənim maşında şalvarını çəkildi aşağına. Mənim ağzıma qayıtdı, əxlaqsız bir şey, hərəkətlər etdi, dedim bunu əməlisən. Mən razı olmayanda məni döydü, qolum, qılçım göl-göy idi. Saçımdan yoldu, zorla saldı ağzıma. Mənə cinsi əlaqədə oldu ağız hissiyyətindən. Olandan sonra mən çığırdım, bağırdım, qaçanda maşından mənə qayıt dedi ki, pul təklif elədi mənə. 1000 manat, 1000-dən artıq nə qədər pul istəyirsən verim. Nazirin, nə bilim, bunu işdən əleştirmə, mənim nazirin qulağına çatmasın, mənim rəisimin qulağına çatmasın. Həyatımda belə-bir ki, qadınlar olubdur, onları pullarına susturmuşam, sən də pullarına susturacaq. Mən təbii ki, pulu qəbul etmədim, mən namusumu pula satan insan deyiləm, mənə onun pulu lazım deyil. Mən pulu qəbul etməyədim, mənə qayıtdır, indi hədə qorxular gəlir. Səni öldürəcəm, mən evdən qorxumdan çıxa bilmirəm. Mən evladımı ay yarımda məktəbə qoya bilmirəm, mənim evladım 9 yaşı var, mənim evladım kursa gedə bilmir. Nazir, qurban olun, başınıza dönün, mən sizə səslənirəm. Mənə deyir ki, mənim daydayım var, mən nədir, icrabatçı qohumum var, mənə hədə qorxu gəlir. Mənim də icrabatçım yoxdur, mənim atam fəhlədir, mən ev qadınıyam. Kasıb bir ailənin şuayıyam, səbəsiz bir qadınam. Mənim nə daydayım var, nə bir şeyim var, mən də sizlərə güvənirəm. Siz nazirlərə güvənirəm, devlət başçıma güvənirəm, sizlərə səslənirəm. Siz mənə kömək eləyin, yardım eləyin, nə olar ki, onu işdən xaric eləyin. O zeyntimə, siz nazirə, əxlarınızın altında ölüm, sizə yalvarıram. Özüm intihar eləmək həddinə çatdırmışam, gündə mənə hədə qorxular gəlir. Əxlaqsız qadın, pozğun qadın, qeybəsən, gəl sənə pulla susturacam, mən sənə həyatımı qaraldacam, səni məhv eləyəcəm. Belə hədə qorxular gəlir, mən çox qorxuram. Sizə səslənirəm, yalvarıram sizə, əyaqlarınızın altında ölüm, bir ana kimi, bir bacı kimi, Azərbaycan qadını kimi sizə kömək istəyirəm. Onu işdən xaric eləyin, nə olar ki, bir də ümidim sizsiniz. Burada getdim Xındırıstanda müraciət elədim polis şöbəsinə. Polis şöbəsinə sağ olsunlar, işə yaxşı baxdılar, dedilər göndəririk Daxışlar Nazirinə. İşi göndərmə Daxışlar Nazirinə, indi Daxışlar Nazirinin də işəmə baxmırlar etdilər. Sizə yalvarıram, nə olar, bu işə ədalətli baxın. Nə olar, onu işdən xaric eləyim. Bizə mənim ümidim, pənahım sizədir. Nazirim, qurban ol, başınıza dönüm, sizə yalvarıram. Bu işdə mənə yardım edin. Mən özüm intihar eləmək həddinə çatmışam. Mən özüm intihar eləmək istəyirəm. Nə olar ki, qurban ol, mənim 9 yaşında bir evladım var. Mənim evladım anasız qoyulmayın. Nə olar ki, mənə kömək əliniz uzadın. Bunu işdən xaric eləyin, əyağınızın altında dönün, başınıza dönün. Valla mən özüm intihar eləyəcəm. Billah nə qarədilə mən özüm intihar eləyəcəm. Nə olar, əyağınızın altında, mən valideynlərimizin adı çıxa bilmirəm, utanıram. Qurban olun, başınıza dönün, əyaqlarınızın altında dönün, mənə yardım edin. Nə olar, sizin qarşınıza diz çökürəm, bax sizə yalvarıram. Bir qadın kimi, qurban olun, əyağınızın altında dönün, nazirin. Nə olar ki, mənə yardım edin, ona qışdan xaric eləyin. Fərid Məmmədovu, başınıza dönün, qurban olun, əyaqlarınızın altında dönün, sizə yalvarıram. Nə olar ki, mənə yardım edin, mənə hədə qorxular gəlir. Nə olar, qurban olun, nə olar, sizdən başqa mənim heç kimim yoxdur. Mənə kömək eləyin, nazirim, başınıza dönün, qurban olun, mənə kömək eləyin. Onu işdən xaric eləyin, əyaqlarınızın altında dönün, yalvarıram sizə, bir ana kimi yalvarıram. Mənim oğlum 9 yaş var, bir mənim oğlum, bir sabah böyüyəcək, vətənə xidmət eləyəcək. Mənim
Evladımın anneye ihtiyacı var. Onu anasız koymayın. Kurban olun başımdan. Ben intihar eylemek istiyorum. Siz misiniz? Bana yardım edin. Hazırım. Başınızı atarım. Karşınıza titre kimse yalvarırım. Bana kömeyin. Olmuş da harcayın. Ne olur. Bir temizim falan sizlerde. Kurban olun. Ayaklarınızın altından bana yardım edin. Ne olur ki? Olmuş da harcayın. Bana deyir sen ahlatsız kadınsın. Bana pul teklifler edin. Bana deyir hayatımda iki tane kadın olduğum var, pulla sıkıldım, seni de pulla sıkıracağım. Benim valla pul götürürüm, benim pula ihtiyacım yoktu. Ben gaybet değilim, ben haklarsız değilim. Benden haklarsız ki bana aktarlar ediyor. Kurban olun, bana köyüm edin. Ne olur başınıza dedim, ben ağrınızın altınlarım nazirim. Ne olur bana köyüm edin, yardım edin. Benim senin başka hiç kimim yoktu. Valla bir savaşsız kadına, bir kasıp ailem. Şu ayam atam kazdı, anam kazdı, atam perleştiydi. Ailemizi zorla dolandırın. Valla benim imkanlarım dayım yoktu. Ne de arkamda duran imkanlı evim yoktu. Bir de evim de sizsiniz, dayım da sizsiniz. Her bir şeyim sizsiz nadirim. Kurban olun bana kömeğinin ne olur başınıza dönün. Savadım yoktu, valla hiç erdişlemem. Kurban olun ne olur ki bana kömeğinin. Ayağınızdan altındırım size yalvarırım bana kömeğinin ne olur ki. Yalvarırım.